Yanvarın 24-də Qafqaz Media Mərkəzində bir qrup şəxsin iştirakı ilə müxtəlif təbəqələrdən olan insanlara məxsus küllü miqdarda pulun mənimsənilməsi faktı ilə əlaqədar mətbuat konfransı keçirilib. Konfransda iştirak edənlər bir neçə qurumun adını çəkərək sosial vəziyyətləri çətin olan ailələr üzərində korrupsiya və dələduzluq əməllərini həyata keçirmək üçün Nərimanov rayonu ərazisində gözdən əllərə məxsus Faiq Yusifov küçəsi 40 ünvanındakı yeni tikilən hündür mərtəbəli binanı öz çirkin əməllərinə alət etdiklərini bildirdilər. Onlar həmçinin ev almaq üçün öncədən 5-10 min manat rüşvət verdiklərini, əvəzində isə alacaqları mənzillərə sahib olmadıqlarını bildirdilər. Bakı şəhər Nərimanov rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyevin və Gözdən Əlilər Cəmiyyətinin sədri Səmiyyar Abdullayevin təşkilatçılığı ilə müxtəlif təbəqələrdən olan korrupsiyalaşmış dövlət məmurları tərəfindən mütəşəkkil korrupsiya və dələduzluq yolu ilə Respublikanın müxtəlif regionlarından olan 160-a yaxın sosial vəziyyətləri çətin olan ailənin, yəni bizlərin 8 milyon manat məbləğində pulları mənimsənilmişdir. Bu korrupsiya və dələduzluq piramida formasında təşkil olunmuşdur. Piramidanın üzvləri Nərimanov rayon icra hakimiyyətinin başçısı, Nərimanov rayon icra hakimiyyətinin müvafiq qurumları, Nərimanov rayon polis idarəsinin müvafiq qurumu, Azərbaycan Gözdən Əlillər Cəmiyyətinin sədri, Azərbaycan Gözdən Əlillər Cəmiyyətinin müvafiq qurumu, Bakı şəhər icra hakimiyyəti başçısının aparatının müvafiq qurumları və s.ləri olmuşdur. Biz bu barədə Bakı Şəhər Prokurorluğuna müraciət eləmişik, qəbuluna getmişik, yazılı surətdə müraciət eləmişik. Nəriman rayon prokurorluğuna yazılı surətdə kollektiv olaraq müraciət eləmişik. Nəriman rayon polis idarəsinə kollektiv olaraq müraciət eləmişik. Və Nəriman polis prokuroru bizə qəbul eləməyib prokurorluğunda. Sonra Bakı Şəhər Prokurorluğunda biz qəbul olunmamışıq. Respublika prokurorluğunda bizi yaxın buraxmırlar, qapıdan içəri yaxın buraxan yoxdur. Nəriman polis idarəsində bizim nümayəndələr dəfələrlə gediblər ora, bu iş barəsində izahat verməyə gəliblər. Elə belə bir-iki dənə söhbət ediblər, heç bir izahat almayıblar, yola salıblar, gedibdir. Heç bir izahat. Bax, indi deyirsiniz ki, sizin spektrum mərkəzində qəbul edəm. Yəni ki, bunların yəqin ki, bir başlarının bir kreşası vardır. Kimdir bunları edir? Yəni, sizin belə deyiblər. Əlinizi, qolunuzu bağlayın, heç nə bilmirsiniz. Beynəlxalq mətbuat mərkəzinə bizim qəbul olunmamamız bizə dedilər ki, fevralın ortasına qədər yerimiz yoxdur. Yox, yəni ki, onun əlaqəsi yoxdur. Ən xırda məqamda belə sizə imkan verilmir. Nəsəsiniz, prokuratura qəbul eləməyir, polis. Yəni, bunların bəlkə himayə edən daha yüksək məmurlar var bu işin içində. O demək istəmirsiniz? Yox, bizim əlimizdəki sənədlər. Və topladığımız bütün araşdırmalar, deməli, Abidin Fərzəliyevdən yüksək pillədə olan adam yoxdur. Və bu sənədlər, bu cinayət işinin tərkib hissəsində onların fəaliyyətləridir. Yəni, ondan əlavə biz heç kimi deyə bilmirik. Ən yüksək səviyyədə məmur odur. Və Bakı şəhər icra hakimiyyətinin aparatının rəhbəri Rasim Quliyev. Bir dəqiqə, həmin sualı müdaxilə edin, bağışlayın mənə. Mən araşdırma aparmışam bundan bağlı və Şidmini Marunla danışmışam, Abidin Fərzəliyev, Şahmar Badınla. Onlar sənin Fətin sualına qayıdıram. Fətin bu mənə dedi ki, müstəntiq axtarır onları, işi aparan. Onlar özləri istintaqda yayınırlar. O bir dənə şey var. Və onu əlavə elədi, mən Abidin Qafqaz müsaitində çıxıb maralanan adam oxuya bilər. Və o dedi ki, bunlar hər ikisini Fuad müəllimlə, Fuad Əliyevlə, Mar müəllim fırıldaqçı adlanmış, bunlar fırıldaq ediblər. Özləri fırıldaq ediblər və öz fırıldaqlarının cavabı şey çəkiblər, nəticəsini çəkiblər. Və mən də onlardan soruşdum ki, axı siz onları icra etmədi profesikəyə baxın, qeydiyyət aldım, Çorlar Cəmiyyəti. Dilək Çorlar Cəmiyyətinin yataqxanasında. Gözdən əlilər, daha dəyəkdən, şolda yox, gözdən əlilər. Və bura da bizim xəbərimiz yoxdur. Mən pasport stoğu dedi, onun rəisindən danışdım, adı Rəşad. O isə dedi ki, bizim xəbərimiz yoxdur, icra hakimiyyəsində qeyri-qanun olaraq onları qeyriyyətə çəkir. Sizin sualı, gələm sizin sualınızın qüvvəsində. Burada doğrudan da mən sizinə razıyım ki, burada təhkə Abidin Fərzəliyev deyil. Çox böyük bir pullar təhkə mən
Düzdür, onun iştirakı qeyri şəxsi müdakilə olunmur. Ancaq doğrudan burada elə bir başqa məmur qoyur. Çünki hara doğrudan əl atırsa, bunlar mənim hər atıbları, istintaka əl atırlar, hər yer bağlıdır. Yəni bu təkcə icra hakimiyyəti səviyyəsində olan məsələ deyil. Sizdə, sizdə kim təklif elədi ki, bu işə başlayın? Təklif kimdən gəldi? Cəmaatdan pul yığın. O təklif, konkret kim elədi? İlk dəfə məni onlarla tanış eləyən... Onlarla kimlərlə? Kimlərlə? Şirvan məni hikmətlə tanış eləyib. Şirvan şəhərindən Həsənovun. Həsən, Planet Həsən deyirlər. Həsənov Həsən. Nə işdir, nə işlərdir? Məmurdur, dünyadır. Yəni, o Planet, yəni restoranlar, o restoranın müdürüdür. O tanış eləyəndən sonra mən hikmətlə gəldik. Haradasa bir 10 dənə iş gördük, sonra mən... bunlara inanmadım. 10 dənə iş yəni, mən keçik düz istəyəm. Müşət verdiniz, müşət aldınız, yoxsa nə tərəfə? Necə? 10 dənə nə iş yox? Ev satmışsınız, aldı satmışsınız, nə iləmişsiniz? Topa almışsınız, nə iləmişsiniz 10 dənə iş? Yox, bu evin məsələsini dedi ki, yəni heç bir problem yoxdur. Burada mənə belə deyirlər, mən sizə deyim. Yox, siz etdik, 10 dənə var. Gördən ikinci və üçün, birinci mərtəbəsində mənzil yoxdur. İkinci və üçüncü mərtəbə gözdən əlillər üçündür. Yuxarı mərtəbələr imtiyazı zəif olan, yəni imtiyazı olan, aşağı olan insanlara veriləcək. Yəni bu, Sosial Müdafiə Nazirliyinin planıdır. Amma paylanış, sənəd, afandri nə isə icra hakimiyyəti eləyir. Yəni, geridəki o 10 mərtəbə deyim də, 9 mərtəbə. Yəni, bunlar. Tam imtiyazı zəif olan adamlar üçün veriləcək. Və onları mütləq lazımdır obşitelə qeyd eləmək ki, həmin obşitildən köçürüləcəklər o binaya. Yəni, bunlar dediyi belə olur. Bunlar yəni Həsənlə hikmət. Düzdür, bölmüşdür. Mən də bununla davam eləmişim. Yox, kim deyib olsa? Hikmət deyib, ne olsun? Hikmət deyib, mən bir ara hikmətə inanmayanda hikmət məni tanış elədi Səmiyarla. Sonra da Səmiyar da mən dedim ki, yox, yəni ya icra ilə, ya nazirinlə kimdirsə, məni onunla tanış eləyib, problem yoxdur, nə qədər istəyirsiniz, iş görə bilərik.